Zövqlə hazırlanmış çılçıraqlar, qazan və tava, yemək və çay, qaşıq, çəngəl, bıçaq dəstləri. Çünki buradakı məhsullar keyfiyyəti ilə yanaşı, həmçinin fərqli tərzi ilə də hər kəsi heyran edəcək. Bir-birindən fərqli və rəngarəng məhsullar alıcılara geniş seçim imkanı verir. Siz istədiyiniz növdə çay, yemək, qaşıq, çəngəl, bıçaq dəstləri əldə edə bilərsiniz. Bir sözlə, evinizdə istifadə edə biləcəyiniz hər növ qab-qacaq dəstləri burada alıcıların yoxunu gözləyir. Həmçinin mətbəxiniz üçün yandırmayan, yapışmayan qazan və tavalar, mətbəx